Duruşun abla. Gel buraya dur, biraz dur. Bak böyle dur. Ha, sen de bak. Gel ver balam, gel ver. Aynen böyle dur. Sen de böyle dur. Aynen ne güzel balam. Gel böyle dur. Gel bu yakışı duruyor. Bunun kim böyle bir eski yakışı. Dur böyle dur böyle. Böyle dur bak. Sen de böyle bak. Böyle bak, bura bak. Bura bak. Bak belə dur, bak belə dur, əskər kimi durur. İmişli rayonunun Xəlfəli kəndində, hansında ki, mən də orada doğulub böyümüşəm. Biz bir il yarım bundan qabaq bu ailəni mən çalışdıq və onlar sosialı düzəldi, bir il yarım sosial aldılar. 767 manat pul alırdı sən bu körpələrə. İndi o dayandırıldı. Təzədən 4-5 ay dayandırılmalı. 4-5 aydı dayandırılıb. Siz əlavə yenə müraciət May ayından dayandırılıb. May ayından dayandırılıb. Yenə müraciət göndərmisiniz də araya. 2 dəfə göndərmişəm. Mən indi onu araşdırıram. Fevral ayında mart ayından almadılar. Mart ayına almadılar. Bax bu gözəl gül balalar. 4 dənə Azərbaycanlı bax belə gözəl balalar. Bax bu balalar nikası vəziyyətdə yaşayırsınız da bilirəm. İndi siz bir il yarım aldınız, dövlətin qayğısı az da deyildi. 767 manat kənd yerində almışsınız bir il yarım, şükür Allaha. Mən sevinirəm ki, bax bunu sizin üçün eləyə bildik. İndi yenə də bunu Allahın köməkliyi ilə yenə düzəldərik. Ev necə otaqdır? Balkondur, çox otaqdır. Bu balaca balkondur, hə? Ayaq yeri kimidir, hə? Adə kasıb yaşayırsınız, görürəm. Sənin adın nədir? Zəhra. Zəhradır. Sənin adın? Qismətdir. Sənin adın Əbənfəzliyi. Ondan Fatimə. Bunun da adı Fatimədir. Vallahi, maşallah, gül kimi gözəl balalar. Və əsil əskərdir. Və əskər kimi dayanır. Hə, belə bax. Bax, belə bax. Bax, bax. Gəl belə dur. Bax, belə bax. Belə dur. Bax, belə. Bax, belə. Yenə də burda. Maşallah, Allah saxlasın gül kimi balalardır. Samir yoxdur. Qətlə gedir. Mən də qətlə gedirdim. Ha, qətlə. Ha, qətlə. Bu Xəlfəli kəndində gedir. Ha, bura gedir.